Helsinki Vətəndaş Assambleyasının Ermənistandakı ofisinin nümayəndəsi Vardini Grigoryan deyir ki, bugün Ermənistanda elə bir vəziyyət yaranıb ki, insanlar artıq müharibə istəmirlər. Amma xəyanətkar və qeyri-vətənpərvər görünməmək üçün bunu deməkdən çəkinirlər. Hüquq müdafiəçisi Azadlıq Radiosunun Ermənistan xidmətinə müsahibəsində qeyd edilir ki, xüsusilə bugün seçki ərəfəsində ölkədə əsasən müharibədən danışılır. Məsələn, kimsə tələb və bəlağətlə Şuşanı geri qaytarmaqdan danışanda özümü çox pis hiss eləyirəm. Həmişə övlad böyüdən anaları düşünürəm. Kimsə onların taliyi ilə oynayır. Başqalarının övladları hesabına seçki qabağı vədlər verir. Qırqaryan iyunun 20-sində keçiriləcək parlament seçki sərəfəsində ölkədə müharibə və təcavüz xarakterli populist təbliğatının gündəmə gələ bilməsi kimi təhlükəli meyillər olduğunu vurğuluyor. Qeyd edək ki, Vazgin Manukyan başda olmaqla Birləşmiş Ermənistan müxalifətinin liderləri dəfələrlə mitinqlərdə çıxışlarında indiki Ermənistan hakimiyyətini, müharibəni uduzmaqda, Azərbaycan, Rusiya və Ermənistan arasındakı üçtərəfli atəşkəs razılaşmasına imza atmaqda ittiham ediblər. Onlar xüsusilə baş nazir Nikol Paşinyanı təslimçilik aktına imza atmaqda günahlandırır və onun istifa verməli olduğunu deyirlər. Ermənistandakı barışıq meyillərindən danışan hüquq müdafiəçisi eyni zamanda Azərbaycanın müharibədən dönüb sülhə getmək istəməsinə inanmır. Deyir ki, yeganə ümidləri budur ki, nə vaxtsa barışıq onlar üçün iqtisadi cəhətdən müharibədən daha sərfəli olacaq. 2020-ci il sentyabrın 27-sində başlayan Son Qarabağ müharibəsi həmin il noyabrın 10-unda Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış atəşkəs razılaşması ilə sona yetdi. Azərbaycan bu müddət ərzində Şuşa şəhəri və Hadrut qəsəbəsi də daxil olmaqla təxminən 30 il Ermənistanın işğalında olan bütün ərazilərini geri qaytarıb. Qarabağda erməni zəmasının yaşadığı Azərbaycan əraziləri ilə Azərbaycan ordusu arasında isə Rusiyanın sülh məramlı qüvvələri yerləşdirilib.